Bakı-İrəvan müzakirələrində Qazağın işğal altında qalan 7 kəndindən 4-ünün anklav olmayan Bağanis Ayrım, Qızılhacılı, Aşağı Əskipara və Xeyrimlinin qaytarılması məsələsi yenidən aktuallaşıb. Son günlər Ermənistanda da rəsmi dairələr və media bu məsələyə köklənib. Ermənilərin ümumi ictimai rəyinə görə kəndlər qaytarılacaq. 4 kənd birinci mərhələdə qaytarılır. Digər 4 kənd Qazağın anklav olan 3 kəndi Sofulu, Yuxarı Əskipara və Bərxudarlı, Sədərəyin Kərki kəndinin qaytarılması ikinci mərhələdə müzakirə olunur. Martın 7-sində sərhəddə keçirilən görüşdən sonra Ermənistanın baş nazirinin müavini Miqir Qriqoryanın açıqlamasından da aydın olur ki, Azərbaycan anklav olmayan 4 kəndin dərhal azad edilməsini tələb edir. Ermənistanla delimitasiya üzrə komissiya rəhbərliyi edən başnazirin müavini Şahin Mustafayevin adından yayılan rəsmi məlumatda da 4 kənd tələbi təsdiq edilir. Rəsmi İrəvan Bakının tələbi qarşısında 31 erməni kəndinin ərazisinin qaytarılması iddiası ilə çıxış edir. Söhbət sərhəd bölgəsində Azərbaycan ordusunun nəzarət zonasına düşən ərazilərdən gedir ki, bu ərazilərin bir hissəsi 44 günlük müharibədən sonra işğal dövründə ermənilərin qanunsuz şəkildə irəli çəkdiyi dövlət sərhədinin bərpası zamanı nəzarətə götürülüb. Bir hissəsi isə 1-ci Qarabağ müharibəsindən sonra Azərbaycan-Ermənistan sərhədi şərti olduğu üçün İrəvanın 31 kənd iddiası əsassızdır. Ümumilikdə isə onların erməni torpağı adlandırdığı sərhəd bölgəsindəki ərazilər SSRİ dövründə ermənilərə otlaq və əkin sahəsi adı altında verilib. Ermənistanın 31 kənd ərazisi istəyi həm də qoşunların geri çəkilməsi planına nail olmağa hesablanıb. Mövcud vəziyyətdə Bakının tələb etdiyi 4 kəndin qaytarılmasının hərbi müstəvidə reallaşması daha real variant kimi görünür.